Bismillahirrahmanirrahim ve bihî nestaîn ve sallallahu alâ seyyidinâ ve nebiynâ Muhammed ve âlihittahirin. Allahumme waffiqnâ limâ tuhibbu ve terda. Salamun aleykum ve rahmetullah. Hər birinizi bir daha salamlayıram və Allah'a şükür edirəm ki, yerinə bizə bu tövfiqi inayat elədi, əqidə dərslərində, siz əzizlərin xidmətində ola bilək. Bugünkü dərsimiz yenə keçən dərslərin davamı olaraq Allahın varlığını isbat edən qəlillərdən biri barəsindədir. Yenə təkid edib deyirəm Quran baxımından Allahın varlığı bütün insanlar üçün aksiomadır, bədihidir. Və Allahın varlığını isbat etmək üçün heç bir dəlil və burahana və arqumentə ehtiyacımız yoxdur. Lakin buna baxmayaraq bizim alimlərimiz müxtəlif dini kitablarında Allahum varlığının isbat etmək üçün müxtəlif dəlillər də gətirmişlər. Keçən dərslərin birində filosofların dəlilinə işarə olundu. Ondan qabaqki dərslərdə nəzm dəlilindən danışdıq. Bugünkü dərsimiz kalam alimləri, yeni mutekəllimlər, mutekəllimlər o insanlara deyillər ki, o alimlər deyillər ki, əqidə elmində nəzər sahibi idillər və usul-i din barəsində kitab yazıblar və Allahum varlığının isbat etmək üçün dəlilər gətirmişlər. Mən bu dəlillə başlamamışdandan öncə Həzrət Əli əleyhissalamun e, nəhsül bəlağəsindən olan 185-ci xütbənin bir hissəsini nəzərinizə çatdırım. Buyurur ki: "Əlhamdülillahi ləzi la yudrikuhul şəvahid və la təhivəl məşahid". Xütbə uzundur. Davamında gəlir bu hissəyə çatır ki: "Əddallu əlaqidəmihi bihudus xalqih və bihudus xalqih əla vuzudih". İmam Əli əleyhissalamun bu xütbəsinin bu hissəsini mən istəyirəm şahid olaraq deyim və alimlərimiz ki, hudus dəlilini gətiriblər. Bu hudus dəlildə həm hədislərdə ona nümunələr var, həm də Quran ayələrində. Hzrət Əli əleyhissalam bu xütbədə buyurur ki, Allah Mutaalın qədim olmasına dəlillərdən biri budur ki, Allahın məxluqatı hadisdir. Bu hudusun hadisin mənası nədir, işarə edəcəm və bihudus xalqıhi alawzudi Allahın yaratdığı məxluqatın hadis olması ilə isbat olunur Allahın vücudu. Bu xülasə tərcümədir. Amma bu dəlilə işarə etməmişdən qabaq gərək hadis olan kəlmənin mənasını izah edərək. Ağay Subhani özünün el-ilahiyyat muhaziratun fil ilahiyyat kitabında qeyd edir ki, hudus huva vəsfun lil vücud varlıq üçün olan bir vəsfdir ki, bi etibar kunih masbuqan bil adam. Bu baxımdan o bu vəsf bir varlığa verilir ki, o vücud, o varlıq əvvəl yox idi, sonradan vücuda gəldi. Bu varlığa hadis adı verilir. Yəni hudus bir sifətdir, bir xüsusiyyətdir. Hansı varlıqlar üçün? O varlıqlar üçün ki, əvvəl yox idilər, müəyyən bir zamandan sonra vücuda gəldilər və ya hотda heç zaman deməyək o varlıqlara deyilir ki o varlıqlar zati etibarı ilə mövcud və vücud onun üçün zərurəti yox idi amma vücuda gəldi mövcud oldu bunların hər birinə biz hadis deyirik elə bu baxımdan mütəkəllimlər hadisi iki qismə bölürlər hadisi zamani hadisi zati başqa təəbirinə və dəqiq təəbir budur ki, hudusu zamani ya hudusu zate. Hudusu zamani o varlıqlara deyirlər ki, müəyyən bir zaman daxilində bu zaman var idi, amma bunlar mövcud değildi. Müəyyən bir zaman keçdikdən sonra vücuda gəldi. Məsələn, Əziz Peyğəmbərimiz sallallahu əleyhi və alihi və sallam Miladi tarixin 570-ci ildə dünyaya gəldi. Ondan qabaq yox idi. Və yaxud hal-hazırda bəzi şeylər bu gün yoxdur. 5 gündən sonra, 10 gündən sonra, 1 gündən sonra vücuda gələcəklər. Bunlara deyirlər hüdudsuz zamanı. Yox idi bir zamanda, müəyyən bir zaman keçdikdən sonra vücuda gəldi. Amma hüdudsuz zati o varlıqlara deyilir ki, zamandan da qabaq yaradılıb. Yəni heç vaxt zaman yaranmamışdı, bu varlığın vücudu var idi. Amma bu zati etibarından mövcudluq, varlıq, vücud onun üçün zərurəti yox idi. Yəni bu vacibül vücud bizzat deyildi, bəlkə öz vücudun başqa bir varlıqdan almışdır. Buna da deyirlər hadistə. Yəni sonradan vücuda gəldi. Amma zaman etibarı ilə yox, çünki zaman hələ yaranmamışdı ki, bu varlıq var idi. Bu baxmayaraq ki, vacib al-vücud bizzat deyil, onun vücuduna biz deyəcəyik hüdusi zati. Bu xülasə olaraq hüdusi zati və hüdusi zamanı. Amma bu müqəddimə nə üçün əvvəlcədən siz əzizlərin nəzərinə çatdırıldı? Səbəbi budur ki, əgər biz hüdusi zamalı və hüdusi zatini başa düşməsək, Bu dəlili burhani hudus təlinin başa düşə bilmərik. Amma hudusu zamanı və hudusu zatı bizə məlum olandan sonra əsl dəlil bundan ibarətdir. Bu yaşadığımız alam. Mütəşəllimlər diqqət yetirün, bu dəlildə bu maddə alamını nəzərdə tuturlar. Deyirlər ki, bu yaşadığımız bu maddə alam bir vaxt var idi ki, yox idi. Müəyyən bir zamandan sonra vücuda gəldi. Bu birinci müqəddimə, ikinci müqəddimə buyurur, buyururlar ki, hər bir şey ki, yox idi, sonra vücuda gəldi, bunun bir moxtisə ehtiyacı var. Moxtis, yəni bunu bir yaradana, bunu vücuda gətirən bir varlığa ehtiyacı vardır. Bəs buna əsasən bu yaşadığımız maddə aləminin yaranmasında bir varlığa ehtiyacı vardır. Bu diqqət yetirək Hadis nədir? Hadis o şeyə deyirlər ki, bir zaman yox idi, sonradan vücuda gəldi. Bu birinci müqəddimə. Hər bir şey ki, zaman və zat etibarıylə vücudu yox idi, sonradan vücuda gəldisə, bunun bir vücuda gətirənə ehtiyacı var və o vücuda gətirən varlıqda Allah mütəalidir ki, Allah mütəal qədimdir. Elə yeri gəlmişən qədim kəlməsini də biz məyana edək. Adətən bizlər deyirik ki, falan şey qədim idi, qədim idi, yəni 100 il bundan qabaq, 200 il bundan qabaq, ya 50 ilə 60 il bundan qabaq. Bu ürfi bir mənanadır. Amma fəlsəfədə və kalam elmində qədim deyəndə o varlığı nəzərdə tutulur ki, heç vaxt onun vücudu üçün ədəm yoxluq yeri yoxdur. Yəni yoxluğun onun varlığına yolu yoxdur. Həmişə olub, hətta həmişəki deyiri bu dildə deyilir. Həmişənin də mənası yoxdur. Yəni onun barəsində qədim varlıq o varlığa deyilir ki, onun barəsində yoxluq təsəvvür olunmayıb və olunmayacaq da. Və mümkün də deyir ki, o yox olsun. O yeganə bir varlıqdır ki, o da Allah mütəalidir. Bəs bunu əsasən Alimlər, mütəkəllim alimləri, yəni mütəkəllimlər kəlam elmində bəhs edən alimlər buyururlar ki, bu alam hadisdir. Yəni sonradan bu vücuda gəlib, vücudları özündən deyil. Əgər bu alam hadisdirsə, sonradan vücuda gəlibsə, bunu yaradan bir varlıq olmalıdır. O varlıq adını biz deyirik Allah mutahallıdır. Bu xulosa dəlilin məzmunudur. Əlbəttə bu dəlil baxmayaraq ki, kəlam elmində ə e, Süleyddin də bəhs edən alimlər bunu gətirmişlər və təəkid etmişlər. Hətta Quranın da bəzi ayələri ona işara edir. Buna baxmayaraq, filosofların baxımından bu dəlil necə deyirlər, möhkəm dəlil hesab olunmur. Nəyə görə? Onlar deyirlər ki, "Pəss əgər hər bir, bu çünki onlar birinci müqəddəmmə e, müqəddimədə deyirlər ki, yaradılış aləmində olan bu maddi alam hadisdir." sürüm budur. Onlar ki, mücərrəd aləmin necə deyirlər, təcrübədən keçitməyiblər. O aləmi nəzərdə tutmurlar. Deyirlər ki, bu yaradığımız bu aləm, bu maddi aləm hadisdir, sonradan vücuda gəlib. Hər şey ki, sonradan vücuda gəlir, bunun bir yaradana ehtiyacı vardır. Bəs bunu əsasən bu maddi aləmin bir yaradana ehtiyacı vardır. Amma filosoflar deyir ki, bəli, bura qədər düzgün. Hadisdir bu maddi aləmi, aləm Hər bir maddə-aləmçi hadisdə hər bir hadisin ehtiyacı var muxtizə, yəni ona vücudu verənə. O vücudu verən mümkündür Allah olmasın, başqa bir mücərrəd bir varlıq olsun, o mücərrəd varlıq bu aləmə nə verib, vücud verib. Bu baxımdan e, filosofların baxımından çalam e, alimlərinin bu dəlil o qədər də tam dəlil deyil. Elə buna görə deyirlər ki, bəs bu dəlil isbat edir ki, bir varlıq var ki, bunu yaradıb. Amma o varlıq Allahdır yoxsa yox? Onun üçün gələy biz başqa dəlil gətirək. Biz gələy nəzər ilə o varlıq içə bu maddə aləmin yarada bilərsə, o varlığın özü nədir? Mümkün el-vücudtu keçən dərsimizdə dediyimiz kimi, ya vacib el-vücuddur, əgər vacib el-vücuddusa belə biz istəyir və vacib el-vücuda isbat edək. Əgər vacib el-vücud olmasa, zati etibarıyla mümkün el-vücuddur. Hər bir mümkün el-vücudun da ehtiyacı var vacib el-vücuda, o da Allahdır. Həqiqətdə hudus dəlili qayıdır, eee, bir filosofların dəlilinə. Əgər filosofların dəlilinə qayıtmasa, bu dəlil özü özliyində naqis bir dəlil hesab olunur. Bir hadisədə işarə edim, bu dəlildə tamamlayaq. Hədis İmam Sadiq əleyhissalamındır. Nəql edən də Hişam ibn Həşəmdir. Hişam ibn Həşəm deyir ki, Qaləli Əbu Şakir Deysani, Əbu Şakir Deysani o insanlardan ki, dini qəbul etmirdi, Allahı qəbul etmirdi. Hişam ibn Həşəm də İmam Sadiq əleyhissalamın xüsusi tələbələrindən biri idi. Hişam ibn Həşəm buyurur, Əbu Şakir Deysani mənə dedi ki, mənim bir sualım var, istəyirəm onu öz sahibiniz olan imamınızdan sual edim. Əlbəttə Əbu Şakir Deysani imamın imamlığını qəbul etmirdi. Amma bilirdi səvatlı bir insandı İmam Sadiq əleyhissalam. Ona görə Hişam ibnə Həkəmə dedi ki, mənim bir sualım var. Hişam israr elədi ki, sən o sualı mənə de, bəlkə mən onu cavablandıra bildim. Amma o razı olmadı. Dedi, mənim sualım elə çətin bir sualdı ki, istəyirəm sizin müəlliminiz olan İmam Sadiq əleyhissalamə bunu ünvanlayım. Bəli, İmam Sadiq əleyhissalamla icazə alır və İmam Sadiq əleyhissalam Əbū Şakir Deysonun qəbul edir. Gəlir, izin aldıqdan sonra sualın bu cür ünvanlayır. Deyir ki, maddə dilu əla enna ləka saniən. Sualı bu belə də bir Allah barəsindədir. Sən ki deyirsən, Allah vardı. Hansı dəlilə əsasən deyirsən ki, həqiqətən səni yaradan vardır? İmam Sadiq əleyhissalam bu Əbu Şakir Deysonun özünün tutumu qədər də başa düşdüyük tərzdə ona cavab verdi. Və qəl əleyhissalam İmam Sadiq əleyhissalam cavabına diqqət edirün. Buyurur ki, İmam Sadiq əleyhissalam: "Vəcədu nəfsə la təxlum min ihtihətin." Deyir, mən gördüm özümü iki haldan xarici deyiləm. İmmə an ekuna sanaətuhə ana əsanaəha ghayr. Mən ki yaradılmışam. Bu iki haldan xarici deyil. Ya mən özüm özümü yaratmışam və ya xodda məni başqası yaradıb. Buyurun ki fein kuntu sana'atuha ana. Əgər mən özüm özümü yaratmış olsam, fəla əxlum min ahad ma'ni. Bu da iki mənanadan xarici deyil. İki haldan xarici deyil. Mən mövcud olduğum halda özümü yaratdım ya mövcud olmayan halda özümü yaratdım. Çox dəqiqdir. Diqqəti cəlb edirəm. İmam Sadiq əleyhissalam 1400 il ilə yaxın bundan qabaq bu çalamı buyurur. Deyir ki, mən ki yaranmışam, ya mən özüm özümü yaratmışam, ya məni yaradan başqasıdır. Əgər mən özüm özümü yaratmış olsam, bu da özü iki haldan xarij deyil. Ya mən mövcud olduğum halda özümü yaratdım, buna deyirlər mən fəlsəfədə təhsili hasil. Bir şey iki var idi, var olan şeyə ikinci dəfə varlıq verməyin mənası yoxdur ki, Bəs var olan halda mən özümü yaratmamışam. Bəs ikinci halətdə mən yox olduğum halda özümü yaratdım. Burda da başqa bir fəlsəfi qanunun var ki, faqidu şeyi la yakunu mu'tiyan lahu. Bir şey ki yoxdur, o yox olan şey varlığı necə verə bilər? Baxın, mənim əgər hazırda yanımda, yaxınlığımda bir kitab yoxdursa, olmayan bir şey mən sənə verə bilmərəm. Olan şeyi verə bilərəm. İmam buyurur ki, əgər mən özüm özümü yaratmış olsam, ya mövcud olduğum halda özümü yaratdım, bununca mənasız yoxdur. Varam da, var olandan sonra ikinci dəfə varlığı verməyin mənasız yoxdur. Ya yox olduğum halda mənə vücud verdim. Yox, məni ki yoxam, yox olan bir şey heç vaxt varlıq verə bilməz. Bir insanın ki cibində 5 manat pul yoxdur, bu necə eləyə bilər 10 manat başqasına versin? Bəs məni yaradan başqa bir varlıqdır. Davamında buyurur ki, وإن كنت معدوما فانك تعلم اگر من معدوم اولدیغم حالدا özümü yaratmışamsa İmam buyurur ki sən Əbu Şakir deyəsən deyəsən bunu bilirsən bu qədər məlumatım var ki ən-nəlməदुmə layuhtu şeyən yəni, mədum yox olan bir şey heç va bir şey yarada bilməz bəs məlum ol fəqət səbətə əlimə ənə salis üçüncü bir məana sabit oldu ki, ənnəli saniən məni bir yaradan var. O yaradan da vəhu vallahu rəbbul aləmin. O da Allah mütəallidir ki, bütün aləmlərin rəbbidir. Görürsüz İmam Sadiq əleyhissalam da bu cəlamında insanların ki, əvvəl yox idilər, sonra yaranıblar. Bununla istifadə edərək bizə başa salır ki, bir şey ki, yox idi, sonradan yarandı, yoxsa sonradan yaranmış bir şeyin həmişə ehtiyacı var bir yaradana o yaradan varlıqda Allah mütaalidir vəsallamun aleykum və rəhmetullah və bərəkatu